Demək olar ki, hər gün redaksiyamıza səhiyyə sahəsində bir şikayət, narazılıq daxil olur. Media bu narazılıqları göstərdikcə, Səhiyyə Nazirliyi bundan bir nəticə çıxartmaq əvəzinə şikayət edən şəxslərə qarşı cinayət işi açılması ilə bağlı məhkəmələrə müraciət edir. Bu dəfəki şikayətimiz Beyləqan rayon mərkəzi xəstəxanasındandır. Belə ki, şikayətçi bildirir ki, iyunun 14-ü təcili yardıma ehtiyacı olan ailə üzvünü Beyləqan rayon mərkəzi xəstəxanasına çatdırsa da, xəstəni qəbul edib ona yardım göstərəcək bir həkim tapmayıb. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.